Katar'dan farklı bir manzara. Kendin giriş sesi. Seyitli obası. Seyitli obasında maşallah evlerin çoxu. Üstü içi başı olmasa da en azı karkazı yerindədir. Yuxarıki oba. Çox təəssüf ki yuxarıki obada salamat ev yoxdur. Bir tək Bilal kişinin evi sağdır, salamatdır. Və bu da Adil kişinin, Bala kişinin evləri. Uşaq bağçası qoz ağacının arxasında nisbətən görsənir. Məktəb, klub. Bu sonuncu da səhv eləmirəmsə Zakir kişinin evi olmalıdır. Klubikdən yarım çıxmalıdır.